Paytaxt küçələrində avtoxuliqanlıq edən sürücünün görüntüləri sosial şəbəkələrdə geniş yayılıb. Avtosfer Azın məlumatına görə 21BH547 dövlət nömrə nişanlı Toyota Prius markalı avtomobilin sürücüsü törətdiyi qayda pozuntularını videoya çəkərək paylaşıb və bununla da gənclərə pis nümunə göstərib. Belə ki, zolaqlar arasında ardıcıl olaraq keçid edən sürücü manevr qaydalarını kobud şəkildə pozaraq digər nəqliyyat vasitələrinə qəza təhlükəsi yaradıb. Həmçinin sürət həddini aşaraq hərəkətdə olan digər avtomobili sıxışdırıb və onun qəza riskinə düşməsinə səbəb olub. Eyni zamanda sürücü dövlət nömrə nişanını istehsalçı şirkətin təyin etdiyi yerdən çıxararaq buferin sol tərəfinə vurub. Qeyd edək ki, avtoxuliqanlığı təbliğ edən sürücü avtomobilinə kirpi ləqəbini qoyub. Nərmin Əkbər, Avtosferaz. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.